Şuşaya kanatla qalxdıq. Döyüş əmrindən öncə yarım metr qarda 14 saat kəşfiyyatdan sonra 400 nəfər Şuşaya yaxınlaşmalı, o dağı sıldırımı dırmaşmalı idi. Bıçaq, tapanca, qumbara ilə döyüşə gedirdi. Bizi nə gözləyir, bilirdi. 500 erməni dığasının biz daxil olan tərəfdə olduğu məlumatını əldə eləmişdi. Bu barədə Vətən Müharibəsinin iştirakçısı Qazi Alik Məmmədov bildirib. O, Şuşanın azad edilməsi əməliyyatının özəlliklərindən danışıb. Ən az sayda bu tərəfdə yerləşmişdilər. Başqa mövqelərində ağır artilleriya və canlı qüvvə sayı buradakından azı 3 dəfə çox idi. Çünki onlar bizim oradan, yollardan hücum edəcəyimizi güman edirdilər. Sıldırımları dırmaşıb döyüşə artilleriyasız girəcəyimizi düşünmürdülər. Nəinki onların heç kəsin ağlına gəlməzdi ki, biz bıçaqla Şuşanı almağı düşünürük. Generalımızın düzgün döyüş tapşırığı və koordinatları olmasaydı məhv ola bilərdi. Amma hər şey zərgər dəqiqliyi ilə ölçülüb biçilmişdi. Qazi bildirib ki, onlar qayaları dırmaşaraq düşmənlə əlbəyaxa döyüşə giriblər. Biz qayaları dırmaşıb əlbəyaxa döyüşə girdik. Dəqiq deyə bilməyəcəm, təxminən 40-a yaxın erməniyə bıçaq salıb çıxartmışam həmin hücum anı. Hər öldürdüyüm ermənini mübariz və polad deyib məhv eləmişəm. Onların arasına düşən təşviş belə generalımız tərəfindən hesablanmışdı. Panika yaranan kimi tapşırıq əsasında hərəmiz dəstə-dəstə əks istiqamətlərdə dağılışdıq. Alik Məmmədov deyib ki, ermənilər həyəcan və qorxudan özlərinə atəş açıblar. Onlar hətta öz əskərlərini belə inanmırdılar. Yaxınlaşan ermənini digər erməni vururdu. Çünki onların formasında belə biz ola bilərdi. Şuşa döyüşü bizim əzəmətimizi, gücümüzü, əskərimizin qorxmazlığını onlara göstərdi. Onlar Şuşanı bir il dayanmadan müdafiə edə biləcək sayda silah, sursat və canlı qüvvə ilə təmin eləmişdilər. Şuşa şəhidlərimizin qanı bahasına, kişiliyi, qorxmazlığı bahasına bir neçə saatda alındı. Hətta videolarda yayılıb.